Mən bunu cümə xütbələrində Bakıda demişdim, məsciddə demişdim, Xanım Zəhra məscidində. Yadıma indi düşdü bu hadisə. Deyirlər, bir kitabdan da oxumuşdum. Kitabın adı Taqdisdir, məşhur bir kitabdır. Əgər burada tələbələr varsa, onlar adını eşidiblər. O kitabda yazılmışdı ki, deyirlər, bir nəfər var idi, şahın qızına aşiq olmuşdu. Adi bir dənə kasıbın biri idi, şahın qızına aşiq olmuşdu. Deyirlər, bu ki aşiq olmuşdu şahın qızına, anası da bu şahın vəzirinin xidmətçisi idi. Mən buna hələ biraz qulaq as, bununla da yekunlaşdıraram işi. Amma diqqətlə qulaq as. Deyir, bu vəzirə, anası, bu uşağın anası ki vəzirin xidmətçisi idi, bir dəfə xəbər göndərdi ki, ana, mən o şahın qızını istəyirəm, neyniyim? Ana dedi, bala, o qızı bizə verməyəcəklər. Dedi, sən bir nəsə elə də bir cəhd elə, insan gəlir cəhd eləsin. Dedi, cəhdim budur, gedib vəzirə deyərəm, o şahın o vəzirinə deyərəm. Gəldi vəzirə, dedi, vəzir dedi, bu qəliz məsələdir, amma bir dənə məsələ var, onu deyim, gör, bəlkə alındı. Dedi, nədir məsələ? Dedi, oğlun namaz qılır, dedi, yox, namaz da qılmır. Dedi, namaz da qılmır, dedi, yox. Dedi, bir dənə xahiş eləsəm olar, dedi, hə, niyə olmur ki? Dedi, oğluma deyə bilərsən bir 10-15 gün yalandan namaz qılsın dağda, keçsin bir guşəyə ki, abid dedi, namaz qılandır, ibadət eləyəndir. Çəkilsin bir dənə guşəyə, yalandan namaz qılsın. Dedi, onu deyərəm. Dedi, sən onu dinən, mən də şahın yolunu oradan salacağam. Narahat olma, yaxşı olacaq. Bu getdi, oturdu, deyir, başladı o dağda, deyir, o mağarada başladı ibadət eləməyə. 15 gündür yalandan namaz qılır ki, iş düzəlsin. Deyir, bir müddət keçdi, axırda vəzir gəldi şaha, dedi, sənin onsuz da bir dənə qızın var, onu da sənin lazım deyil ki, imkanlıya verəsən, bir kasıb da olsa ver, onsuz da sən kasıba versin də axırda imkanlı eləyəcəksən onu. Dedi, kimə verim? Dedi, bir nəfər eşitmişəm, abid də oturur, bütün gün ibadət edir, gedib verək ona. Deyir, gedib görə bilərəm o, deyir, niyə görmürsən ki onu? Deyir, götürür, gətirir şahı, əvvəldən də vəzir xəbər göndərir ki, elə ki, mən sənə göz qaş elədim, namazı dayandır da sən də qutar, yalandan oyan bir eləmə. Dedi, yaxşı. Deyir, şahı götürür, yolu salır həmən məntəqəyə, gəlir şah da görür, doğrudan bu yazıq bir dənə qəşəng namaz qılır, ibadət edir. Biraz gözlüylə bu qutarsın, qurtarmır. Vəzir o tərəfdən göz qaş edə qutar da, bəsdir də, yalandan bilir, ilə neysə. Bu yenə qurtarmır, yenə qurtarmır, şah deyir, olsa bu qurtarmır, da ki, çıxaq gedək. Bu çıxır, gedir şah, vəzir qayıdır təzdən hirsli bu şəxsin yanına ki, deyir, axı sən bir kəlmə sənə söz demişdim ki, işarə deyəndə namazı dayandır. Bəs niyə dayandırmadın? Məsələ düzəlmişdi, qızı verirdilər sənə. Dedi, vallah şah, vəzir, nə o şahın qızını istəyirəm, nə şahın səltənətini istəyirəm, nə şah olmaq istəyirəm. Dedi, niyə? Dedi, bir yalancı namaz ki qılırsan 15 gün, Allah dövrün şahını ayağıma gətirir. Bunu doğrudan qılsaydım, gör Allah mənə nələr verərdi. Bunu doğrudan qılsam Allah mənə nələr verər?